Ay hala oğlum, karpuz hara karpuzudur? Ha, neyini sen hara karpuzudur? Qohum sıxatsan ata, bunu seç gedek de ha. Təqsir mənim dedi ki, mən sana gelip aynı oyunu alıp getirin. Arvat kimi əkin saxlayırsan, he? Ay Necat, yetiş, atamı kaçırdılar. Kim kaçırdı mənim atamı? Dayım. Bibim gəlir qaçıranmaz. Qız zatdı, bibim gəlir qaçırsın. Ala bunu, ala. Apar bunu verir dədəni qaçırdanlara, yenə qaytarsınlar. Qaytarırlar sən də 100 mata. Hələ söz daç da qaytaracaqlar üstündə. Necat, itkin gəlin tapıldı. İtkin gəlin kimdir? Atoğu deyirəm də. Hə, dönən atonda itkin gəlin də camatın içində. Gedək görək o atoğrusu kimdir. Gəl. Hörmətli olasın həmişə. Sağ ol. Gəl, gəl. Gel sen gel sen unutmuyor. Haradadır? Harada? Onun madde tiz. Ay neyini sen onu? Anağı da götürürüm. Gidem onu kapıda gör onu başına oynatacağım. İmkan varsa bir iki dakika tanışmada. Xayiş edin de. Tekrardan çıkırsan tekrar düşürsen. Xayiş edin. Baş sponsor Bizon. Xüsusi sponsor. Qardaşlar Mebel. Sponsorlar Harika, un və makaron məhsulları. Silsil, təmizlik vasitələri. Gold Gənclik, Qızıl Mərkəzi. Farfır Qəliri. Oba Marketlər Şəbəkəsi. Sevir, sevmir. Şənbə günü 15-15'de, Xəzərdə.